Yaşamışım. Neçe müddət Almanya'da yaşayırsınız? 10 il yaşamışım. 10 il. Almanya'dan Azərbaycana baxanda Azərbaycanın maşın bazarı necə görsənir? Mən görürəm ki, xaricdə olanlar yazırlar ki, leşlər, nə bilim nələr, nələr, necə görsənir? Belə deyək, indi orada... Səmmi dəyək, səmmi. Orada indi... Yeni markalar, üstünlüyü ekonomatorlardır. Bəli. Balaca maşınlardan çox üstünlüyü verilənlər, düz deyib, təzə illər. Aha. Bizdə də ki, belə deyək, hər kəsin büdcəsinə görə maşınlardır. Leş niyə? Yazırlar, misal Rusiyada oturan yazır ki, Azərbaycanda deyir, bu nədir, bu qiymətə deyir, maşın satırlar, irad çox bildirirlər. Bax, siz də indi Almanyada olsun, misal üçün burada bir 190 dayanıb. Bilmirəm, sizin tanışınız ya deyil, bilmirəm. Sadəcə olaraq, bax, 190, indi deyir ki, Almanyada dünyaya göz açıb, Azərbaycanda ölür. Bəli, belə bir deyim var da. Bəli, düz. Orada sürünlər mi ümumiyyətlə belə? Fərqi də var. Orada, belə deyək, yox, sürünmür. Çünki orada vergidir, sığorta ağır olduğuna görə, biraz yüksək olduğuna görə yox. Sürülmür. Sürülür təktük misal. Ata yadigarı, baba yadigarı kimi qalanlar sürülür. Orada dediyim kimi, ancaq balaca ekonom maşınlar qoşulmur yerlər. Nə qədər vaxt Azərbaycandasınız? Nə qədər vaxt gəldi? Bir ildən çoxdur az. Bir ildən çox. Ən son gəldiyinizdə yəni, bax, Alman xalqı əsas. Orada misal üçün belə bir deyim var, göy Almanlar deyir ki, BMW-ni deyir, özümüz üçün istehsal elədik. Almanların belə bir şey var ki, sözləri var, saxsalama. Sözləri var ki, Mercedes-i buraxdıq, belə deyək. Dünya üçün. Audi-i buraxdıq gözəlliyi üçün. BMW-ni özümüz üçün. BMW-ni də buraxdıq, həm sürət üçün, həm də özümüz üçün. İnanırsınız mı o sözlə? Daha çox üstünlüyü verirlər, amma... Saxsalama. Bəs Volkswagen-i kim üçün buraxıblar? Volkswagen demək olar ki, mən Almanya'da qaldığım müddətdə Volkswagen'in ən çox şirkət işçiləridir. Volkswagen'in yani sürənləri çox firmalardır, şirkətlərdir, belə deyək. Yəni, bunlar istifadə edirdilər. Yəni, Volkswagen orada zəif modeldir. Aha, bizdə amma çox bazarı aşağıdır da, bilirsiniz də. Bizdə indi, hə. Şkoda'dır, Volkswagen'dir, Audi'dir, bu Seat'dır, bu modellərin. Ben misal üçün belə bir köhnə BMW-lər orada sürülür mü bu kuzalar? Elbette 7-ci seriya. Hə, az sürülür. Və çox orada üstünlük dediğim kimi balaca ekonom maşınlar. Bizdəki kasıbın olanından da kimin nəyi var o sürür? Yəni bizdə kimi orada çox problem çıxarır mı maşınlar yəni? Məsələn BMW-lər bizdə qorxuruq almağa, ehtiyac hissəsi saxta alırıq çıxır, tez xarab olur maşın. Orada da o problemlər yaşanır. Marka Almanya özü buraxdığına görə zapsas sistemi də orada ucuzdur. Ona görə də rahat sürülür. Bu sırada gördüyünüz maşınlardan ən çox hansını siz orada görürdünüz? Bu sırada görünən maşınlar. Gördüklərimdən ən çox gördüyüm belə deyək, BMW-dir. Məncə Hyundai olar. Hyundai də var, amma azdır. Azdır. Kia amma çoxdur mən bildiyim qədər Almanya'da. Yox, Kia da azdır. Üstünlük orada verilir Audi-dir, Mercedes-dir, BMW, Volkswagen. Bu markalardır, 4 özü bıraxdığım markalardır. Yəni, indi orada var. Başqa çeşid markalar da var. Orada vətəndaşın maşını almaq üçün hər hansı bir güzəyiş, hər hansı bir türkəyə deyilmişək, kolaylıq var, olurmu? Var, əlbəttə ki, var. Gəl, danışa-danışa şey deyək, hələ. Orada var. Yəni, hansı ki, banklardır, salonlardır, iş yerlərinə görə bəli, stupkalar var onların. Yəni, bir də bir deyim var ki, Azərbaycanlılar deyir ki, o vaxt deyir, Hitlerdir Bakını işğal etsəydi, indi deyir, Mercedes BMW-də gəzərdi. Onu bilmirəm. O yaxşı şey eləməyib, amma onu bilmirəm. Yəni ki, bir də belə bir arzulayanlar var. Yəni Almaniyaya qarşı bizə çox simpatiya var, bilirsiniz hə? Almanların necə, bizə qarşı bir simpatiyası var mı Azərbaycanlılara qarşı, türklərə heç? Var, niyə yoxdur, var, var. Yəni bizim xalqa inanırlar mı, gəlirlər mi yəni? Belə deyək, heç bir dövlət arzulamır ki, ora gələnlər hansı ki, misal kriminalistdir və yaxud nəsə gəlib problemlər yaratsın. Belə bir insanlardan uzaq dururlar təbii ki, Almaniyada olan için. Bizim Azərbaycanlarımız. Problem istəmir də bir bəli, sözlə. Problem istəmir. Aydın. Amma baxanda belə, avtomobil baxımından baxanda bəli, inkişaf eləmiş dövlətdir. Artıq bəlidir. Çünki öz markaları var, tanınmış markaları var. Çox sağ olun bu səmimi söhbət üçün. Yəni, mən Avropada olmuşam, bilirəm. Sadəcə, o izləyicilərin yazdıqları əsasında mən sualları sizə ünvanladım ki, onların yazdıqlarını mən oxuyuram və yaddaşımın bir yerində qalır. Hı. Dedim, elə siz qarşıma çıxıbsınız, sizi biraz yordum. Da üzrü sayın. Sadəcə izləyicilərin o sualları mən dedim ki, görüm sizin fikriniz nədir?
Beyler, sen bir fikir ediyorsun. Çok sağ olun diyelim. Çok sağ olun. İşte geldiniz burada çektiği işi ile diyorsun. Allah razı İnsan olsun. Maşın pazarı yeni yeni teze teze inşaat ediyor. Teze teze artı. İnşallah yakışı olacak. İnşallah yakışı olacak. Her şey kadar. Yani bir şey gördüm ki siz... Bir şey gördüm ki siz Almanya'da olmanıza bakmayarak bezleri buranı pisleyirler. Oranın torbağını ayak basan ki. Pislemediniz. Ben orada leş sözü giydilerdim. Tasdiklemediniz leş sözünü. Ama oradakiler önce... İki hafta kalan diyor ki, bu nerede bu maşınlar, leşti falandı. Bizde mi bayağı vurguladığım için, evet. Herkesin öz bütçesine göre öz sürdüğü maşın var. Yani o hiçbir şey değil. Aydın, çok sağ olun. Ama sizden de razı teşekkürler, olsun. Teşekkürler, sağ olun. Sağ olun. Sağ olun.